Arxamda gördüyünüz bu şəbəkə. Bu şəbəkəyə biz ilk əvvəl baxdığımız zaman görürük ki, bu şəbəkədə çox böyük və dəqiq bir nizam var. Biz bilirik ki, bu şəbəkəyə baxdığımız anda bu şəbəkəni düzəldən çox elmli biridir. İndi isə baxaq. Bu. Yəqin ki, hər biriniz bunun nə olduğunu bilirsiniz. Arı pətəyi. Buna diqqətlə baxdıqda görürük ki, bunun üzərində xüsusi nizamla, çox mükəmməl dəqiqlikdə qoyulan 6 bucaqlı fiqurlar var. Və bu 6 bucaqlı fiqurlar görürük ki, bunu eləyən kimdirsə, bundan daha böyük elm sahibidir. Çünki bunu edən daha qabiliyyətlidir. Amma bunu edən bir arıdır. Elmi, iradəsi, şuuru olmayan bir varlıq. Və biz buna baxdığımız anda görürük ki, yəni bunu edən usta əvvəlcədən bunun bir proyektini cızır. Bir kağızda bunu cızma qərar eləyir, sonra bunu taxta üzərində eləyir. Amma bunu eləyən yumurtadan çıxır. Yumurtadan çıxdığı anda bunu etmək qabiliyyəti var bunun. Biz o anda fikirləşməliyik ki, əgər bu ortaya gəlib, amma bunu ortaya gətirəndə bunu edə biləcək potensial yoxdursa, avtomatik biz deyirik ki, bunu eləyən kimdirsə, bu çox böyük elm sahibidir. Amma arıda bu şey yoxdursa, biz artıq arını yox, bunu edəni düşünməliyik. Hansı ki, biz buna Allah deyirik. Yəni, baxın, burada olan nizama baxın. Yəni, arılar bunu başlayırlar, mərkəzdən başlamırlar. Qıraq bir yerdən başlayırlar və bunu mərkəzə tamamlayırlar. Və bu, bax, çox ideal bir fiqur seçilib, çünki burada maksimum qənaət edib və hər bir şey qənaət edib. Və deyək, məsələn, Çində bu yaxınlarda bir restoran açılıb, o restoranda müştərilər gəlirlər, yemək yeyirlər. Sonradan da yəni tam ekonom olsun deyə, qənaət olsun deyə yemək yedikləri qablar belə yenidən yemək üçün uyğun, o tiplə düzəldilib. Baxın, bu düzəldilən mum da yeməlidir. Bu da insan orqanizmi, yəni boğaz üçün çox böyük xeyirləri var. Allah bura yəni bizim bildiyimiz minlər və bilmədiyimiz nə qədər hikmətlər taxıb. Biz sadəcə bunu fikirləşməklə Allahın kainatda yaratdığı məxluqatlar üzərində nə qədər təfəkkür etsək, Allahın necə böyük bir yaradıcı olduğunu, qüsurlardan nə qədər münezzəh olduğunu və kainatda insanlara, ağıl sahiblərinə nə qədər dəlillər qoyduğunu biz açıq-aşkar görürük.